Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur. Kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Şad xəbər. Bu şəxslərin pensiyası 40 manat artırılacaq. Rəsmi. Azərbaycanda minimum pensiyanın məbləği artırılır. Mətbuat az xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev APA-ya açıqlamasında bildirib ki, minimum pensiyanın məbləği 240 manata qaldırılır. Hazırda minimum pensiyanın məbləği 200 manatdır. Beləliklə, minimum pensiyanın məbləğində 20% artım nəzərdə tutulur.